Bakı Metropolitan Qapalı Səhmdar Cəmiyyətinin qatarlarının təhlükəsizliyi üzrə baş müfəttiş Elxan Məmmədov. Araşdırma belə aparır ki, yəni bunu mən eləmişəm. Yəni adı gülməli hala bir çevrilir ki. Fikrət Şıxəliyev 14 ildir ki, metropolitedində işləyir. Bir neçə gün bundan öncə onun idarə etdiyi qatar yuma məntəqəsində avtokar yük maşını ilə toqquşub. Fikrət deyir ki, bu yük maşının səhvi olub. Bununla bağlı video görüntülər də var. Ancaq depolar üzrə iş departamentinin rəisi Akif Əhmədov və qatarların təhlükəsizliyi üzrə baş müfəttiş İlxan Məmmədov əlbir olub bu görüntüləri üzə çıxarmırlar və istintaqı düzgün aparmırlar. Bu hadisəni bəhanə edib məni işdən uzaqlaşdırıblar. Bu yaxınlarda qatardan Moyka deyirlər, yəni qatarın yoyulma məntəqəsi. Qatar yoyulma məntəqəsinə yola düşərkən təbii aldı ki, bu qatar reisinin üstündə gedən bir nəqliyyat vasitəsidir. Böyür tərəfdən işçilər işləyirdi orada. Bu işçilərin rəhbəri qatarın qabağından keçib, hələ mən qatarı hərəkətə gətirməmişdim. Qatarın qabağından keçdi işçilər tərəfə. Dayandım. Xan vaxtı təlimata uyğun siqnallarımı verib yola düşmüşəm. Həmən anda böyürdən avtokar deyilən yük maşını oradan çıxaraq qatara dəydi. Qatara dəyən kimi dərhal qatarı saxladım deyəndə, qatar önsə sürəti az olduğuna görə qatar özü dayandı. Avtokar sürücüsü naxadı avtokarı verdi arxa hissəyə. Mən də qatarı heç bir hərəkətə gətirməyib, depo növbətçisinə, baş mühəndisə, rəis müavininə hamısına məlumat verdim. Dərhal hadisə yerinə çağırıb işin araşdırılmasını apardım. Hal-hazırda da həmən yerdə video müşahidə var. Video müşahidə kameraları quraşdırılıb. Ondan sonra bunlar gəlib qatara baxı keçirdəndən sonra mənə yoluma davam eləməyə icazə verdilər ki, yəni işimiz yoxdur. Yəni bu gedir işimizi qutarandan sonra saat 5-də bu iş haqqında araşdırma aparıldı. Araşdırma apararkən 46 dəqiqə danışıq gedib. Həmən yazıda subutsun onu da yığıb götürmüşəm, saxlamışam, özümdə var məndə faktlar. Həmən araşdırmada avtokarın sürücüsü və onların usta rəhbəri, rəhbər işçisi öz səhvlərini etiraf edib boyunlarını alırlar. Ki, yəni, mən oradan düzdür keçmişəm, avtokar sürücüsü özü də deyir ki, həmişə bizə rəhbər işçisi deyir. Yəni, bir şeylər 46 dəqiqə, yəni hamısı subutsun var. Amma buna baxmayaraq, bizim Bakı Metropolitan Qapalı Səhmdar Cəmiyyətinin qatarlarının təhlükəsizliyi üzrə baş müfəttiş İlxan Məmmədov. Araşdırma belə aparır ki, yəni bunu mən eləmişəm. Yəni adı gülməli hala bir çevrilir ki, kim yəni bilsə, baxsa bu hadisəyə bilər ki, yəni reisin üstündə qatar gedirsə, onun heç bir rolu yoxdur ki, nə sağa çəkəsəm, nə sola çəkəsəm. Yəni, oradan çıxıb gedim, onu mən vuram, yer dala qayıdım. Ona görə orada video müşahidə var, onun da yəni çəkilişim mən özümdə aparmışam. Amma orada da kamera var. Nə qədər də eləyirəm, o kamerini açmırlar. Elə günahı məndə görürlər, deyirlər günah sizdədir. Ümumiyyətlə də bu şeylərin, yenə də deyirəm, yəni o vaxtından Akif Məmmədov, depolar üzrə iş departamentinin rəisi Akif Əhmədovla və Elxan Məmmədov əlbir olub bir-birini və yəqin ki, bunlar da öz başına döyür, özləri də etiraf edirlər ki, bizim də arxamızda durublar, bir hara neynəsən elə, kimə nə deysən deyir. Fikrət Şıxəliyev deyir ki, metropolitenin depolar üzrə iş departamentinin rəisi Akif Əhmədov onu işdən çıxmağı barədə ərizə yazmağa məcbur edir. Fikrət ərizəni yazmadığı üçünsə onun yerini dəyişdiriblər. Onun sözlərinə görə Akif Əhmədov metropolitendə çalışan maşinistlərdən rüşvət tələb edir. Rüşvət verməyən işçilər isə məcbur edir ki, könüllü sürətdə işdən çıxmaları barədə ərizə yazsın. 2016-cı ildə Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin sədrinin əmrinə əsasən 12-7-ci ay 2016-cı ildə mən təlimatçı maşinist vəzifəsinə keçirildim. Təlimatçı maşinist vəzifəsinə keçiləndən sonra bir il işləyib. İşləyəndən sonra bizdə Akif Əhmədov hal-hazırda depolar üzrə iş departamentinin rəisidir. Mən işlədiyim ərəfədə məndən işimdən ştatda adam olmadığına görə məndən işimdən çıxmağımı tələb etdi. Yəni çıxmağımda da tələb, yəni ştatın az olmamağı deyib, səbəb maddi maraq idi. Yəni bu maddi maraqlara görə dəfələrlə də onun üstündə bu söz-söhbətlər olub. 15 nəfərə, 20 nəfərə yaxın maşinistlərdən o rüşvət aldığının üstündə o söz-söhbət gedirdi, iclaslar keçirilib.
Həmin onun üstündə olan söhbətlərin izahatları alındı həmin maşinistlərdən. Həmin o maşinistin birində hal-hazırda işdən çıxartdırıb, heç kimə heçə, yəni mənə heç kim heç nə eləyə bilməz deyib, o sözlərlə həmin maşinisti işdən çıxartdırdı. Yəni bunun da tələbi mən çox köhnə kişi olduğuma görə sözündən yəni başa düşürdüm ki, nəsə maddi maraqlı, maddi durum nəsə istəyirdi. Məsələ ilə bağlı metropolitenlə əlaqə saxlamağa çalışdıq, ancaq telefon zənglərimizə cavab verən olmadı. Bakı metropolitenlə zəng etmişsiniz. Daxili nömrəni bilirsinizsə, yığın. Əks halda operatorun cavabını gözləyin. Sonda xatırladaq ki, kanal 10 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.